Salam, Bakı Modelin Təhsil Kompleksinin tarix müəllimi Hamlet Əliyev. Əziz dinləyicilər, ötən dərsimizdə biz Şimali Azərbaycanda 20-ci əsrin əvvəllərində iqtisadiyyat mövzusunu araşdırmağa başlamışdıq. Bugün həmin mövzunu davam edərək 20-ci əsrin əvvəllərində Şimali Azərbaycanda kənd təsərrüfatı və aqrar vəziyyəti araşdırmağa başlayırıq. Beləliklə, dərsimizin mövzusu 20-ci əsrin əvvəllərində kənd təsərrüfatının inkişafı və yeni aqrar qanunlardır. 20-ci əsrin əvvəlində Şimali Azərbaycanda kənd təsərrüfatının əsas sahələri əkinçilik və maldarlıq təşkil etsə də, yüksək gəlir gətirən texniki bitkilərin bezərilməsi də sürətlə artmaqda idi. Bütün Cənubi Qafqazda istehsal olunan çəltik məhsulunun əksər hissəsini Şimali Azərbaycan verirdi. Çəltik istehsalının əsas mərkəzi yenə də Lənkəran qəzası idi. Rusiyanın və yerli sahibkarların pambıq parça fabriklərinin ildən ilə istehsalı genişləndirilməsi ilə əlaqədar pambıq əkinləri sürətlə artırdı. Pambıqçılıqda maşın və traktorlardan istifadə edilir və cərgəli əkin üsulu tətbiq olunurdu. Kənd təsərrüfatı texnikası əsasən mülkədar və qolçomaq təsərrüfatlarında işlədilirdi. 20-ci əsrin əvvəllərində Şimali Azərbaycanda üzüm və tut bağlarının salınması, tütün əkilməsi də sürətlə genişlənməkdə idi. Cənubi Qafqazda istehsal edilən xam ipəyin çox hissəsi Azərbaycanın payına düşürdü. Xam ipək yerli fabriklərdə emal edilir, böyük bir hissəsi isə Rusiyaya və xarici ölkələrə ixraz olunurdu. Bu dövrdə Azərbaycanlı kəndliləri yaralı torpaq azlığından əziyyət çəkdiyi bir şəraitdə Çar hökuməti köçürmə siyasətini geniş miqyasda davam etdirir. 20-ci əsrin əvvəlində Cavad qəzasında Muğanda 49 Rus kəndli salınmışdı. Muğana köçürülən Rus kəndliləri yaralı torpaq sahələri ilə təmin olunurdular. Bununla bağlı burada 2000-dən çox Azərbaycanlı ailə öz ata-baba yurdundan qovulmuş, torpaqları isə yeni köçürülmüş Rus kəndlilərinə verilmişdi. Rus hökumətinin köçürmə siyasəti etnik münaqişəyə zəmin yaratmaqla bərabər, bu torpağın əsas sahibi olan Azərbaycan xalqında hakimiyyətə qarşı dərin nifrət hissi doğururdu. Ona görə də dövlət Rus kəndlilərinə yerli əhalidən qorumaq üçün odlu silah paylamışdı. Çar hökuməti Cənubi Qafqazda dövlət kəndlilərinin torpaq quruluşu haqqında 1900-cü il mayın 1-də verdiyi qanunla dövlət kəndlilərinə icma torpaqlarından nəsli istifadə hüququ verdi. Bu qanuna uyğun olaraq 1903-cü ildə yeni əsasnamə qəbul edildi. Əsasnamədə kəndlilərin nəsli istifadəsinə keçən torpaqların sərhədlərinin müəyyən edilməsi qaydası aydınlaşdırıldı. Kəndlilərə əlavə pay torpaqlarının verilməsi, çəmən, otlaq və meşələrdən onlara pay ayrılması qaydası müəyyən edildi. Bundan istifadə edən qolçomaqlar yaralı torpaqların çox hissəsini ələ keçirərək dövlət kəndində təbəqələşmənin dərinləşməsinə səbəb oldular. 1870-ci ildə keçirilən kəndli islahatı Şimali Azərbaycanda yarımsıq qaldı. Sahibkar kəndliləri pay torpaqlarını satın ala bilmədilər. Bu səbəbdən onlar əvvəlki kimi yenə də sahibkarlara vergi verməkdə davam edirdilər. Belə kəndlilər müvəqqəti, mükəlləfətli hesab olunurdu. Hökumət 20-ci əsrin əvvəlində sahibkar kəndində torpaq məsələsini tam həll etmək üçün önəmli addım atdı. 1912-ci il dekabrın 20-sində Çar tərəfindən Cənubi Qafqaz quberniyalarında torpaqların məcburi satın alınması haqqında qanun imzalandı. 1913-cü ildə verilmiş başqa bir qanuna görə Zaqatala dairəsi və Dağıstanın, o cümlədən Dərbənd bölgəsinin sahibkar kəndliləri feodal asıllığından azad edildi. Kəndlilər pay torpağını məcburi surətdə satın almalı idilər. Dövlətin bəylərə və keşkəl, yəni torpaq sahiblərinə birdəfəlik ödədiyi torpaq pulunu kəndlilər 20 il ərzində dövlət xəzinəsinə qaytarmalı idilər. Kəndli çəmən, otlaq və meşə sahələrini satın ala bilməzdi. Əkinçilik üçün yararsız torpaqlar da kəndlilərin mülkiyyətinə pulsuz keçirdi. Kəndli yalnız torpaq nizamnaməsində göstərilən torpağı öz mülkiyyətinə keçirə bilərdi. Su arxları sahibkarın xüsusi mülkiyyətində qalırdı. Pay torpaqlarında salınmış bağ yerlərinin əvəzində pul ödənilmirdi. 1912-1913-cü il aqrar qanunları Şimali Azərbaycanda qolçomaq və fermer təsərrüfatının inkişafına şərait yaratdı.
Kənddə sosial təbəqələşmə dərinləşdi, kapitalizm sürətlə inkişaf etdi. Bütün bunlar Azərbaycanda sənayedə olduğu kimi kənd təsərrüfatında da müəyyən inkişafa səbəb oldu. Beləliklə, bugünkü dərsimizə ayırdığımız vaxtımız da başa çatdı. Növbəti dərsimizdə görüşənərək sağ olun.